Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri 2-ci Milyonерlər məhəlləsində 2 mərtəbə, 3 otaq kupcalı, mərtəbə arası beton monolitlə yeni tikili, tam təmirli bir həyət evi çəkib təqdim edirəm. Belə balaca bir xudmani həyətimiz var. Baxın, qeyd edirəm, balaca xudmani həyət var. Kürsülüdür, 2 mərtəbədir, 3 otaqdır. Tam mülkiyyət kupcası var. Qiymət 62 min manat. Birinci mərtəbədə qonaq otağımız təmirini görürsünüz. Burada da nəsə var? Yox, heç nə yoxdur. Sanitar qovşağı. Qalxaq ikinci mərtəbəyə. 800 nömrəli məktəbə yaxındır. Xırdalan şəhər ikinci. Burada pilləkənlərin laklanması qalır. Qalxıq ikinci mərtəbəyə, sağa dönürük. Bir yataq otağı, sola dönürük bir yataq otağı. İki yataq otağı, qonaq otağı, mətbəx və sanuzeldən ibarətdir. Qiymət 62 min manatdan ibarətdir. Real alıcıya endirim olunacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Bura nədir? Elə belə qladovkadır. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.